Tacir Şahmaroğlu ötən gün Bakıda məhbusların nəzarət altından qaçmasında təqsirləndirilərək 5 il azadlıqdan məhrum edilən müğənnif Hədaya Laçının cəzasına narazılığını bildirib. Aramızdan ürək dostumuz gedib. Dua edirəm ki, Allah onun qapısını açsın. Mən əslində onun əf ediləcəyini gözləyirdim. Amma eybi yox, 5 il də bir şey deyil. Apellyasiya məhkəməsindən sonra fikirləşirəm ki, cəzası yüngülləşdiriləcək. Ürəyimə damıb ki, onu yüngül bir cəza ilə azadlığa buraxacaqlar. Çünki onun nə günahı var ki? O günahsız bir insandır. Hədaya çürüyü paxmel getmişdi. Hədaya elə bir insan deyil axı. Bu heç vaxt kriminal olmayıb. Hər bir gözəl insanın xüsusiyyəti var onda. Hədaya sadəcə kimisə güdazına getdi. Günü güdanda görən, canı cananda görən, səni zindanda görən ağlar.